Salam dostlar. Bu gün mən çıxışımı köhnə kişilərin deyimi ilə başlayacağam. Həyata insan doğulmur, insan materialı doğulur. O materialdan insan ola da bilər, olmaya da bilər. Bax, o material kimi həyata gələn, ancaq heç vaxtı insan ola bilməyən, kasıbın, yetimin, məzlumun haqqını yiyən, Azərbaycan vətəndaşlarını aşağılayan, alçaldan, onları qul kimi rəftar edən, işlədi pulunu verməyən, Azərbaycan qız gəlinlərinin adını çolpa qoyub pullu şərəfsizlərə qonaqlıq verən bağın material haqqında danışacaq. Sözün düzü bu barədə mən neçə müddətdir danışıram, göstərirəm, efirdə də demişəm, YouTube-da da paylaşıram. Neçə vaxtdır, neçə aylardır mən bu haqqda danışıram. Nədənsə bir tədbir görülmür bu adam barəsində, yəni bir səbəbini bilmirəm. Ona görə də bu günlər mən bu çıxışım vacib bilmişəm ki, böyük qardaşlara müraciət edeyim. Bəli, Azərbaycan bu qeyrətdə oğlanlardan müraciət edir. Avtoritet sözü hökm qoyan deməkdir. Onların prinsipləri ədalət və təmizlikdir. Həmişə haqq ədalətin tərəfdarı, həqiqətin axtarışında olan insanlardır bu qeyrətdə oğlanlar. Bəli, Azərbaycanın belə qeyrətdə oğlanlarının adsanları, hörmətləri dünyanın hər bir yerinə səs salıb. Bu millət də fəxr edir bu cür oğlanlarla, bu millətin ürəyində hər zaman bu insanlar yaşayır və yaşayacaqdır. Dünyasını dəyişənlərə Allah rəhmət eləsin, qalanlara can sağlığı versin, içəridə olanların da Allah qapısını açsın. Həmişə çarəsiz insanların, kasıbların, yetim yesinin yanında olan insanlar olurlar bunlar. Susmuyurlar, heç vaxt haqsızlığa qarşı susmuyurlar. Bunu hamımız gözəl bilirik. Mən də ona görə bugün vacib bildim bu mövzunu. Bu qardaşlara çatdırım, çalışacam ki, bunu nə yollarla olur olsun, Azərbaycandan kənarda olan, qəriblikdə olan, gedib 5 manat çörək pulu dalı üçün gedən həmvətənlərimiz də qulaq atsınlar. Onlar çörək pulu üçün gediblər, məcburdurlar, mən başa düşürəm, ailələrini, uşaqlarını, yoldaşlarını Azərbaycanda qoyub məcburən gedib çörək pulu dalı üçün gediblər. Onların da məlumatı olsunlar ki, Azərbaycanda nələr baş verir, bax belə şərəfsizlər, bizim ailələrin başına nə oynasır, insanların başına nə oynasır, mütləq bundan xəbər tutmalıdırlar. Bir balaca bu adama yaxın getmək çətin məsələdir. Çünki bunu himayə edən insanlar var, onlar vəzifəli adamlardır. Yəni, heç bir savadı olmayan bir adamın, heç bir əxlaqı olmayan, düşüncəsi olmayan bir adamın Azərbaycan vətəndaşlarını belə aşağılaması, onu incitməsi, ən xüsusi, qız gəlinlərimizə sataşması, yoldan çıxartması, onu pullu şərəfsizlərə qonaqlıq verməsi. Yəni, bu heç cürə başa düşülən bir şeydir. Mən bunu neçə aylardır deyirəm, özümə qarşı təpkilər də var, təzyiqlər də var. Ancaq nə olur olsun, mən susmayacam. Bunu axır ki, mən çatdırmalıyam, axır ki, bu işlə məşğul olacaq adamlar olmalıdır. Yenə də üzümü tuturam o böyük qardaşlara, onların davamçılarına. Sadəcə onlara nəzərinə çatdırıram ki, Bakıda, Azərbaycanda belə faciələr yaşanır. İnsanlarla belə rəftar var, onlarla qul kimi rəftar olunur. Mən elə gəlir ki, bunu sizin bilməyiniz vacibdir. Mən elə gəlir ki, siz bunu bilməlisiniz. Ona görə özümə borc bildim, bunu sizin nəzərinizə çatdırırım ki, bax belə əxlaqsızlar bu ailələrin, bu insanların başına nə oynatır. Mən bunların hamısının canlı şahidiyim. Öz gözlərimlə görmüşəm, bunu efirdə çıxıb bir saat izah eləmişəm bu mexanizmi, bu adamın kimliyini, necə insanları aldatdığını, bu necə dələduz olub, kimlərə arxayındır, ad-ba-ad bunların hamısını mən çıxıb demişəm, bir ilə yaxındır bu mövzuda mən danışıram və susmayacam da. Sadəcə səhhətimlə bağlı problemlər var, bir ilə yaxındır. Elə bu insanın uzbatından özümü çox narahat hiss edirəm, ürəklə bağlıdır. Ona görə bu yayma edirəm ki, hər kəsin xəbəri olsun. Onsuz da mən bir 4 yerə, 5 yerə disk formasında bütün o danışanların, insanların, onların narazı olan səslərini, görüntülərini hamısını saxlamışam. Yəni, mənim başıma bir iş gəlsə, bir xoşa gəlməsə, hadisə olsa, mən onları verəcəklər, mətbuata da verəcəklər, onları işıqlandıracaqlar da, hər kəsə agah olacaq. Mən onları etibarlı yerlərdə saxlayıram. Həyatda da bilmək olmur. Mən öz, yenə deyirəm, canındakını bilirəm, hiss edirəm, ücə dözmək olmur. Çünki o ziyan çəkənlərdən də biri mən olmuşam.
özdə iki tərəfli ziyan çəkmişəm, illərlə işlənib haqqım verilməyib, sonra da ailəmə müdaxilə olub, ailəm dağılıb. Məndən qabaq da onlarla, yüzlərlə adamın başına bu iş gəlib. Sadəcə deməyimin məqsədi odur ki, məndən sonra kiminsə başına gəlməsin, bizdən sonra. Daha buna stop deyək. Bunu Bakıda kral seçməyiblər. Bunun, yenə deyirəm, adını yaza bilməyən bir savadsız, bir düşüncəsiz, əxlaqsız adamı kim ixtiyar verir millətin başına boyun açsın? Mən bu yayıma baxan hər kəsindən xahiş edirəm. Belə məsələlərə susmaq olmaz. Bu, hansısa bir siyasi problem deyil, hansısa bir məişət problemi deyil. Pul gələr, gedər. Ancaq insan şərəfi gedər, geri qayıtmaz. Onu qaytarar da bilmərsən. Mümkün deyil şərəfi dala qaytarmaq. Ona görə bu, hansısa yenə deyiləm, bu nə maaşla bağlıdır, nə güzaranla bağlıdır. Nə olar, insan 5 gün yaxşı yaşayar, pis yaşayar, sonra düzələr. Ancaq söhbət insanın ləyaqətindən, əxlaqından gedir, şərəfindən, namusundan gedir. Ona görə bunu eşidənlərdən hər kəsdən xahiş edirəm. Qəriblikdə olan həm vətənlərimizdən, bu böyük qardaşlardan, avtoritetlərdən, onlar həmişə çarəsiz insanların, kasıbların yanında olub, haqq ədalətin tərəfdarı olublar, həqiqəti axtarıblar, susmayıblar. Ölkənin belə həssas vaxtında kim buna ixtiyar verir ki, bu milləti, bu cəmaatı narazı salır bu dövlətdən? Kim ixtiyar verir buna? İndi bu dəqiqə informasiya müharibəsidir. Xarici qüvvələrin təsiri var Azərbaycana. Düşmənləri çoxdur. Bir yandan da içimizdən belə şərəfsizdir, bu millətin başına oyun açır, bunu dövlətə qarşı qaldırır. İnsanlar nə istəyir? Sadə vətəndaş səhər çıxar işinə gedər, çörək pulusunu dalayacaq, axşam evinə qayıdır. Deyir, imkan verin bu cəmaat yaşasın da. İmkan verin də, buna kim ixtiyar verir? Yenə mən başa düşə bilmirəm. Heç cürə başa düşə bilmirəm bunu. Niyə bunu bir soruşan yoxdur? Bu savadsız adamı, bu əxlaqsız adamı bir yoluna qoyan yoxdur ki, sən nə istəyirsən bu millətdən? Canına bezənlər var, ölkəni tərk edib gedənlər var, ailələr dağılıb. Bu sübutlar yetərincədir buna.